Azərbaycanın COP29 gündəliyi ilə bağlı mesajlarının dünya auditoriyasına çatdırılması əhəmiyyətlidir. Bu fikirlər yaşıl keçid və iqlim dəyişikliyi, COP29 ilə bağlı nəzəri və praktiki yanaşmalar başlıqlı dərimi masada səsləndirilib. Dərimi masada Azərbaycan və Macaristandan dövlət rəsmiləri və ekspertlər iştirak edir. Müzakirələr əsnasında Macaristanın Azərbaycandakı səfiri Tomaş Bortosdan ölkələrimiz arasında artan dostluq münasibətlərindən eyni zamanda Azərbaycanın Avropa üçün enerji sahəsində ki tərəfdaş kimi artan rolundan bəhs edib. Müzakirələr zamanı COP29 tədbiri ilə bağlı Bakının qoyduğu məqsədlər, eyni zamanda bu məsuliyyətli missiyanın əhəmiyyətindən danışılıb. COP29 çərçivəsindəki iqlim danışıqları və Azərbaycanın xüsusilə inkişaf etməkdə olan ölkələrin davamlı inkişafı təmin etməkdən ötürü təklif etdiyi iqlim maliyyələşdirilməsi prinsipinin mahiyyəti izah edilib.